19 yaşında həqiqi hərbi xidmətdə olarkən ölümün ən şərəflisinə layiq oldu. Söhbət Təqi Əsgərovdan gedir. İndi onun haqqında video material təqdim edəcək. Şəhidin anası hələ də övladının yoxluğu ilə barışa bilmir. Təqi Əsgərov 2001-ci il aprelin 9-unda Gəncə şəhərində anadan olub və 6 nömrəli tam orta məktəbdə təhsil alıb. Məktəbi bitirdikdən sonra həqiqi hərbi xidmətə yollanan qəhrəmanımız vətən müharibəsinin iştirakçılarından olub. Uşaqlıq çox mehriban, istiqanlı, çox dəcəl uşaq idi, çox dəcəl idi. Bir yerdə saxlamaq olmurdu, dəcəlliyi çox idi, kür uşaq idi, amma çox mehriban, istiqanlı uşaq idi. Söz eşidən uşaq idi, məktəbdə düzdür, oxumağı elə zəhvi idi, ancaq nadicliyə elirdi. Nə bilim, belə, amma vətənpərvər uşaq idi, uşaqlığından elə hiss olunurdu ki, vətənpərvər idi, bayraq görəndə az qardın ağara, bayrağı qucaqlayırdı. Vallahi elə uşağı məhdəl qalırdım, eləcənə bayraq zat görəndə istəyirdi ki, eləcənə nə bilim, bağrına bassın. Yəni belə həmişə deyirdi ki, deyirdi, mən yekəndə əsgər olacağım, əsgər olacağım. Belə deyirdi bayrağı həmişə qucaqlayanda, mən yekəndə əsgər olacağım. Vətən müharibəsi zamanı Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı və Xocavənd rayonlarının işğaldan azad olunması uğrunda gedən döyüşlərdə topçu kimi fəaliyyət göstərib. O da döyüş yoldaşları kimi silaha sarılaraq, düşməni gözünə dik baxaraq irəli atılıb. Təqi Əsgərov noyabrın 8-də Şuşa döyüşləri zamanı şəhid olub və Gəncə şəhərinin şəhidlər xiyabanında dəfn edilib. Noyabrın 1-də biz onu gözləyirdik ki, gələcək. O da elə alındı ki, dedilər ki, gözləyirik. Gözləyirik, indi görək, büyüncə, bax, inşallah bıraxacaqlar, gələcək. İnanmazdıq, inanmırdım belə bir şey ola. Danışırdıq, tez-tez zəng gəlirdi. Tez-tez zəng gəlirdi, həmişə də bizdən ötəri narahat olurdu, siz nə varsınız, özünüzə fikir verin. Deyirdim, ay bala, biz yaxşıyıq, sən özünə qoru, özünə fikir ver. Bir səqasında da yanına getmişdik, çox sevinmişdi bizi görüb. Elə bilirdi ki, indi gələ bilmərik, indi uzaq yolu idi, gidə bilmərik, amma bizi gördü, çox sevinmişdi. Axırıncı dəfə danışığımız zəng elədi, mən narahat idim. Mən öz-özümdə eləcənə ağlayırdım, özümü gələ bilmirdim ki, nə olub ma, heç nə hiss elə bilmirdim ki, nədir bu, nə baş verir. Zəng eləmişdi, gənə zəng eləmişdi, həmam ümit gənə ağlayırdım. Dedi, nə olubdu, dedim, heç nə qıdınım. Yaxşıyam, sən nə qarşısan, nə edirsən, dedi, bizdə yaxşıdır, amma sən səsini görürəm, deyir, yaxşı gəlmir, nə olubsa. Yəni, ancaq mənə təsəlli verirdi, ancaq məni rahat sakitləşdirirdi ki, narahat olma, gələcəm, az qalıbdır, gəlməyimə az qalıb, narahat olma. Mən də dedim, bilmirəm, qadınam, nəsə özünə fikir ver, həmişə özünü qoru. Özünü qoru ki, biz burada səni gözləyirik, bacın, qardaşın, hamısı gözləyirlər səni ki, elə sevinirdilər, həmişə həvəslənirdilər ki, gələcək, bir gün gələcək, məhə vaxt gəlir. Nə oldu bə, niyə gəlmədi? Belə suallar çox olurdu uşaqların. Elə zənginindən 10 gün sonra, 10 gün sonra elə xəbəri gəldi. İzin ver, gözünün yaşını silin, bir daha ağlama şəhid anası, töhmə yanığına gözdaşlarının qəlbini dağlama şəhid anası. Şəhidlər məzmundur, nurdur, ziynətdir, susmaya vicdandır, çoşan qeyrətdir, ağı şəhidlərin yeri zənnətdir, ona yas saxlama şəhid anası. Şəhidlər məzarı pirdir, ocaqdır, vətən torpağı yanan çıraqdır, şəhidlər ölməyib diridir, sağdır, ağlama, ağlama şəhid anası.
Bu gün şəhadətə yüksəlmişəm mən, təki bölünməsin qoy ana vədən. Ruhum sizinlədir, köçübdür bədən, qoymadım düşməni girsin yurduma. Fəxr elə oğlunla ağlama ana. Şəhidlik ən uca zirvədir, inan bunu təsdiq edin müqəddəs Quran. Mənim o əl çatmaz zirvədə duran, cənnəti bəxş edin Rəbbin quluna. Fəxr elə oğlunla ağlama ana. Vətəni canımdan üstün bilmişəm, xalqım tərəfindən mən sevilmişəm. Türkən bir ölmüşəm, mindirilmişəm, qəhrəman deyirlər sənin oğluna. Fəxr elə oğlunla ağlama ana. Təqi Əsgərov Prezident İlham Əliyevin sərəncamlarına əsasən ölümündən sonra vətən uğrunda Xocavəndin, Füzulinin və Şuşanın azad olunmasına görə medalları ilə təltif edilib. Qanları ilə tarix yazan bütün igidlər Azərbaycan var olduqca daim qəlblərdə yaşayacaq. Nərgiz Əhmədqızı, Ramil İmranoğlu, Samux.